Formula 1 Azərbaycan Gran-prisi ilə əlaqədar olaraq Bakı şəhər halqasının keçdiyi və onun ətrafındakı küçələrdə nəqliyyatın hərəkəti bu gündən etibarən dayandırılıb. Məhdudiyyət 8 iyun səhər saat 06:00-adək davam edəcək. Bakı nəqliyyat agentliyindən bildirilib ki, məhdudiyyətin tətbiq olunduğu müddət ərzində əhalinin ictimai nəqliyyata əl çatanlığını təmin etmək üçün Treken və onun ətrafındakı küçələrdən keçən marşrut xətlərinin hərəkət sxemi müvəqqəti dəyişdirilib. Əhaliyə müraciət edərək müvəqqəti xarakter daşıyan dəyişiklikləri və məhdudiyyətləri anlayışla qəbul etmələrini xahiş edirik. Ciddi zərərət olmadığı halda şəxsən nağd pul vasitəsi ilə şəhər mərkəzinə səyahət etməməyi daha çox ictimai nəqliyyata üstünlük vermələrini tövsiyə edirik. Bu yollarda nəqliyyat vasitələrinin, xüsusən də müntəzəm və ekspres xətləri üzrə avtobusların mənayə hərəkəti, lüzumsuz sıxlıqların yaranması baxımından olduqca əhəmiyyətlidir. 31 may səhər saat 6-dan Bakı metropolitenində sərnişin daşıma fəaliyyətinin bərpa olunmasını da xatırladaraq bildiririk ki, bu əhənin ictimai nəqliyyat imkanlarının artırılması baxımından olduqca vacib bir amildir. Kəndəki avtobuslara müvəqqəti dəyişdirilən hərəkət sxemi ilə Bakı Nəqliyyat Agentliyinin saytında tanış olmaq mümkündür.